Hər vaxtınız xeyirli olsun əziz izləyicilər. Qeyd edim ki, mayın 13-sində axşam saatlarında Ermənistan silahlı qüvvələrinin davam edən təxribatı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Qarayev Məhəmməd Mahiroğlu şəhid olub. Şəhid Mahir Qarayev Məhəmməd Mahiroğlu 16 noyabr 2001-ci ildə Qəbələ şəhərində anadan olmuşdu. Ali təhsilli idi. Ötən il universiteti bitirdikdən sonra hərbi xidmətə yola düşmüşdü. Və təqribən 40-45 gündən sonra o öz hərbi xidmətini başa vuraraq evə dönməli idi. Amma təəssüflər olsun ki, qeyd etdiyim kimi, mayın 13-sündə axşam saatlarında Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Qarayev Məhəmməd Mahiroğlu şəhid olub. Hazırda onun doğulub boya başa çatdığı evinin qarşısında həm Qəbələdən, eyni zamanda ətraf rayonlardan, paytaxt Bakıdan minlərlə insan izdihamı var və şəhidimizi son mənzilə yola salmaq üçün, şəhidimizlə vida mərasimi üçün insanlar məhz bu əraziyə toplanıblar.